Bismillahirrahmanirrahim. Yalnız Allah arxalamalıyıq. Ərəb dilinin qaydalarına görə tamamlıq feildən qabağa keçsəkdə cümlədə inhisar mənası başa düşülür. Burada İyyəkə əvəzliyinin nə'budu və nəstəin feillərindən qabağa keçməsi də inhisar mənasını çatdırır ki, bunun da nəticəsi ibadət və feildəki tövhiddir. Bu barədə keçən videoda məlumat verdik. İnsan hətta ibadət və bəndəçiliyində də Allahın köməyinə möhtacdır. Əgər bu yolda onun köməyi olmasa, insan riya, xudbinlik və bu kimi hallarla üzləşərək ibadətlərini puç edər. Başqa ifadə ilə desək, birinci cümlədə yalnız sənə ibadət edirik cümləsində sanki bir qədər müstəqillik hiss olunur. Elə bil sanki belə deyirik ki, biz öz qüdrətimizlə heç nəyə ehtiyac duymadan sənə ibadət edirik. Bunun ardınca dərhal ikinci cümlədə yalnız səndən imdad diləyirik deməklə bu yanlış düşüncənin qarşısını alırıq. Feillərin cəmdə verilməsi, nə'budu və nəstəin feillərinin, eləcə də növbəti ayədəki bitşən əvəzliyinin birinci şəxsin cəmində verilməsi onu göstərir ki, ibadətin xüsusilə də namazın əsası kollektivlik üzərində qurulmuşdur. Bu o mənadadır ki, insan hətta namazda olduqda belə özünü cəmiyyətdə hiss etməlidir. İnsanın özünü təkliyə çəkməsi Quran və İslam baxımından məqbul sayılmır. Kollektivlik ruhu namazda özünü daha qabarıq şəkildə büruzə verir. Azan və iqamədən tutmuş Fatihə surəsinin, daha sonra isə namazın sonuna qədər feil və əvəzliklərin cəmli olması onu göstərir ki, bu ibadət cəmiyyətlə birlikdə həyata keçirilməlidir. Doğrudur, İslam nöqteyi nəzərdən fərdi şəkildə qılınan namaz da məqbul sayır. Lakin o, cəmaət namazı ilə müqayisədə ikinci planda dayanır. Allahdan yardım diləyirik. İnsan bu dünyada müxtəlif qüvvələrlə qarşılaşır. Bunlar həm təbii qüvvələr, həm də insanın öz daxilindəki qüvvələrdir. Dağıdıcı qüvvələrə, azdırıcı amillərə qarşı müqavimət göstərə bilməsi üçün insan daim bir yardımçıya ehtiyac duyur. Buna görə də insan özünü Allahın himayəsi altına salmağa çalışır. Hər gün yuxudan oyandıqda ilahi, yalnız sənə ibadət edirik və yalnız səndən imdad diləyirik cümləsini təkrar etməklə Allaha bəndəlik etdiyini etiraf etməklə yanaşı, qarşısındakı maneələrə qalib gəlmək üçün yalnız ondan imdad dilədiyini də dilə gətirir. Axşam olduqda da yenə həmin cümləni təkrar etməklə yatağına girir. Deməli, Allahı yad etməklə yuxudan oyanıb, ondan imdad diləməklə də yuxuya gedir. Xoş o insan halına ki, belə bir səviyyəyə çatmaqla heç bir kənar qüvvənin, qolu güclünün qarşısında baş əymir, maddiyyat qarşısında təslim olmur. Necə ki, Allah Ənam surəsinin 162-ci ayəsində İslam Peyğəmbərinin salavatullahın dilindən belə buyurmuşdu. De, mənim namazım da, ibadətim də, həyatım və ölümüm də aləmlərin Rəbbi olan Allah üçündür. Əgər sən də Quranı dərk edərək oxumaq istəyirsənsə, abunə ol və birlikdə öyrənək.